Қытай дәрежеден ташқары бірләшмесі мұсабықсыға қатнышыдыған футбол командырларының бірі болған Хеби футбол клубы мәшіқ әсліхәлерінің тұк болуыны төйлейелмегелігі үшін өсмірлер командысыны дәм елішкі қойып бәрген. Айлы электр саймалары парча сетіш зәнжері Суниңнің игдарчылығыдеге Жансу футбол командысы болса, 2-ci айда ұқтысады қиыншылық сәбәбіден паалетіні тоқтатқан. Yeni bir dərəcədən təşqəri birləşmə komandısı bolğan Tianjin Tianhai 2020-ci ili mayda bayram boyunluğunu jakarlıqan idi. Tayvan 40 əskərinin Tiniç Okeanıki Guam aralıda Amerika armiyası tərəfindən məşqə silinğanlıqını ilan qıldı. Tayvan dövlət müdafiə ministri Chogu Cheng bayanatıda eğvagərçilikke hacet yoxluqını Guam aralıdaki yeniden silinğan Amerika basıda 40 Tayvan əskərige berilgən məşqnin özgürüş devirinin bir qısım ikənlikini oturğa qoydu. Rusya Prezidenti Vladimir Putin Soçi'da Devlet Müdafiə Ministerliği ve Müdafiə Sanayi əməldarları ilə görüşdü. Putin mundaq dedi. Tunca türmədə işləp çıxırılğan S-500 hava müdafiə sistemisi kəlgüsü bir neçə yılda Rusya ormisinin ombırığı qırıdı. Kən köləmdə işiltilgən elektronluq xət mülazimiti bilən tunulğan Amerika internet şirkiti Yahoo, qanun və soda xırıslarının küçəyişi səbəbidən Xitay bazarıdın çikinişdən qarar qıldı. Bu şirket ilan kılgan bayanatıda 1 noyabrdan başlap Xitay çoğun kuruqlukıdaki internet mülazimetini toxtatılganlıqını xabar kıldı. Amerika Deniz Armiyası kuruqlukta can kılgıcı kısımının bir alahidi ətirdinin İran bilen bolğan toqınışqa tayarlı kılış üçün İsrail'e Deniz Armiyası komandır cançıları bilen birleşme maniver başlığanlıqını ilan kıldı. İsrail'e taratqullarının xabar kılışçı, ilgirimi birleşme maniver ötküzgən Amerika-İsrail'e armiyası İran bu rayonda Amerika konsulxanısını ya ki paraxutni tartıbilişqi orunludu deyən senariye asası da birleşme maniver ötküzgən. Maniverdin kiyin Amerika alahidi kısımdan Paris koltuğu rayonuğa əvədildiğanlığı bildirildi. Avustralya Baş Ministri Scott Morrison, Fransiya Prezidenti Macronның Avustralya bilen Fransiya otursilki su asti paraxti kilişiminin əməldən qaldırılışı doğrusilki bayanata qarda özünün dövlətdəgi qarada kemistiş və haqarətini qubul qılmaydıqanlıqını etdi. Özünü yalğan sözləş bilen eyitləgən Macronu qarada Morrison 6-cı ayda LSE sarıyıda keşlik tamaq vaxtıda bu məsəlini iniq oturğa qoyğanlıqını bayan qıldı. Afganistan'ın paytaxtı Kabul'daki Serdar Muhammed Davud Khan hərbi doktorxanasının yanında şiddetli partlaş yüz verdi. İgilenişçe, nəx meydandan miltiq avazı anlandıqan. Vəqe yüz verib uzun ötmək 2-ci qıtımlıq partlaş yüz vergen. Talibanla vəqədə kəmligəndə 15 kişinin qazaqlıqınlıqını, 34 kişinin yarlanıqınlıqını xəbər qıldı.